Akkord İnşaat Sənaye keçmiş sahibi İlqar Hacıyev baş prokurorluğa çağırılıb. Oxu Az xəbər verir ki, bu barədə ictimai televiziya məlumat yayıb. Məlumata görə İlqar Allazoğlu Hacıyevə Cinayət Prosessual Məcəlləsinin 467. 13-4-cü maddəsinin tələbinə əsasən baş prokurorluğun istintaq idarəsinə dəvət olunması barədə rəsmi bildiriş göndərilib. Bildirilib ki, o bu il noyabrın 24-də 10:00-da Binəqədi rayonu Süleyman Sani Axundov küçəsi 160 ünvanında yerləşən baş prokurorluğun istintaq baş idarəsinə gəlməlidir. Qeyd olunub ki, İlqar Hacıyev barəsində 2017-ci ilədək qüvvədə olan Cinayət Məcəlləsinin 178.3-2-ci maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb etmə haqqında qərar qəbul edilib. O, istintaqdan qaçaraq Azərbaycan hüdudlarından kənarda gizləndiyi üçün barəsində ittiham elan edilməsi ilə bağlı axtarış elan olunub.